Respublika prokurorluğuna zəng eləmişəm ki, mənim vəziyyətim budur. Qazın borcu gəlib 300 manata yaxınlaşıb. Evimdə işıq yox, qaz yox. Belə iş olmur axı. Bu qədər haqsızlıq ola. Bunlarda vicdan qurur yoxdur. Bunların əgər insafı olsa bu qədər Oğuz rayon sakini Teymur Hüseynov Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında ailə üzvləri ilə birgə etiraz aksiyası keçirib. O bildirir ki, özü və həyat yoldaşı xəstədir. Ağciyər, ürək, qanda laxtalanma, nevroz və s. kimi xəstəliklərdən əziyyət çəkirlər. Deyir ki, aylıq müavinət almaq üçün aidiyyatı qurumlara dəfələrlə müraciətlər etsə də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Sənədlər verirəm 50-yə görə, yəni mənim sənədlərimi qəbul eləmir. Dəfələrlə müəyyən bəhanələr qoyurlar, müəyyən sənəd belə keçdi, obrisi elə keçdi, yəni sənədlərimi qaytarırlar. Hal-hazırda barnişlərim ödənilmir. Bir evdə 2 dənə xəstə var, 2 dənə az yaşlı körpə uşaq var, heç birinin, yəni ki, 1 manat da heç bir yerdən gəlimiz yoxdur. Sənədlər də buradadır, yəni ki. Sənədlər də buradadır bir dəqiqə. Pensiyamızı düzəltmək üçün kağızları vermişik bitekə. Bitekə vermişik. 2 dəfə gəlib qayıdıb. Səbəb deyirlər ki, düzgün nəsə yazılmayıb da, elə belə bir şeydir. Düzgün yazılmayıb, bugün də gəlir başqa, tamam başqa bir süt deyilir. Sağlanma, ağciyərində problem var, ürəyimizdə, süt vəzində problem var, nevrozam, baba bir aydır, bir ay olmaz, skoru gəlir, ağzım burnum əyilmişdir, pis vəziyyətdəyik, yaşayışımız pis vəziyyətdə. Ezamiyalarını ala bilmir hökumətdən. 20 il işləyibdə ala bilməyibdi. Harada işləyib? Azinko şirkətində. İşləyibdə ala bilməyibdi. Malca götürürəm hal-hazırda, indi də malca götürürəm. Ağciyər problemidir, ürək çatışmamazlıqdır, qanda laxtalanmadır, nevrozdur. Yəni bu problemlər var. Bu problemlərdə dəfələrlə gedirəm burada komissiyada, orada komissiyada keçirəm. Bir sizə pensiya düşməlidir, 50 qrup pası verirlər. Bu da ki, yəni ki 50 qrup pasını keçəndə hər gün bir bəhanə edirlər. Bugün gəlmişəm bura, yenə də bir bəhanə ilə istəyirlər yola salsın. Burada qəbuldə olmuşam, buradan Tezəldəndən Qaraqarayeva yolladı ki, filan sənət gətirin. Qaraqarayeva gedəndə deyirlər ki, siz gedib Oğuzdan napravleniyə gətirməlisiniz. Oğuzdan napravleniyə gətir, Tezəldəndən Qaraqarayevdən sənət götür, Tezəldəndən gəl xəstəxanada yat. Bu həmişəki kimi əvvəl də belə təkrar olunubdur. Gəl xəstəxanada yat və bu iki körpə uşağa kim baxmalıdır? Yaxşı, eləcə, gəl uşaqları dövlət götürsün, mənim də 2 ayım alıcı eləsin, sağalsın, mən lazım deyil onun pensiyası. Mənə lazım deyil pensiyası. Azenko şirkətində 2010-cu ildən bu yana işləyirəm. Azenko şirkətində Nazirlər Kabinətin qərarı var. Bayaqları getmişəm Nazirlər Kabinətin qabağına. Deyirəm ki, vəziyyət budur. Nazirlər Kabinətin qərarı var. Bu ezəmi nəyə görə verilmir? 2008-ci ilin mart ayın 1-dən 14 nömrəli qərar bugünə qədər qüvvədədir. Bugünə qədər qüvvədədir. Konkret tələblər hansı tələbi ki, getməyək ki. Bax, 10 il əziyyət çəkmişəm, işləmişəm. Onu, o pulu mən götürə bilmirəm. Bugün Pirverdiyev gedib kölgələrdə, kolda həkdən şirkəti idarə edir. Əşibə o çıxıbdır, elə iş olmur. Konkret 20 il bir dövlətdə işləyib, bir dövlətdə vergi verən vətəndaş bugün bu vəziyyətdə yaşamalıdır. Bugün bu kimə müraciət? İnsan hüquqlarına müraciət etmişəm. Mən məktubla məcəl var. Sən niyə məktubla? Birdən çağır denən ki, sən problemin nədir? Respublika prokurorluğuna zəng eləmişəm ki, mənim vəziyyətim budur. Qazın borcu gəlib 300 manata yaxınlaşıb. Evimdə işıq yox, qaz yox. Belə iş olmur axı. Bu qədər haqsızlıq ola, bunlarda vicdan qurur yoxdur.
Bunların eğer insafı olsa bu kadar haksızlık olmaz. Bakın vatandaş sizin yanınızda kabulda olubdu ve göndermişsiniz Qaraqarayeva. Orada ise başka ben şey deyiblər. Buna mal ne deyiblərsiniz müəllim? Bu, buna bakın hamısı sizin ömrəleriniz. Ay Teymur. Siz buna bakın bayaqları, bayaqları ezanı məsələsini deyin. Size bütün kanunbezi izah olmuş. Buyur ya, ve siz izah edersiniz. Yok, bir defa hemen sözler mi izah olmuşsun. Ben oraya, ben her istesem gezebilirim. Gel içeriye, bütün kanunbezi istebekler izah olunub, devletin kanunları. Devletin kanunu il yarımda. Buyur, buyur, keçi içeri, yine izah olsun. Buyur, gel, gel keçi içeri. Buyur, keçi içeri. Gel, milletleri. Leyla hanım, siz de keçi içeri. Gel, şuraya, aydın hanım, gel.